heç bir orqan buna baxmır. Nə prokurorluq, nə polis orqanı. Nə var bu vaxtında onun qardaşı oğludur. Deməli, günü bu günləri məmurun qardaşı oğlu, məmurun qohumları özündən aşağı səviyyədə insana alçaldıb, özünün əmlakını, hər bir şeyini əlindən ala bilər. Bu olacaq mülkü məsələ. Kanalımıza müraciət edən şikayetçi bildirir ki, 2008-2018-ci illərdə xüsusi dövlət mühafizə xidmətində çalışıb. Lakin 2018-ci ildə buranın keçmiş rəisi Vaqif Axundovun qardaşı oğlu Polkovnik İlham Axundov vətəndaşa müxtəlif təzyiqlər göstərərək evini, maşınını və maaş kartını əlindən alıb. Şikayetçi bu barədə aidiyyət orqanlara müraciət etsə də heç bir nəticə görmüyüb. Mən 2008-ci ildən 2018-ci illərə qədər xüsusi dövlət mühafizə xidmətində işləmişəm. 2018-ci ildə xüsusi dövlət mühafizə xidmətinin keçmiş rəisi Vaqif Axundovun qardaşı oğlu İlham Axundov, Polkovnik İlham Axundov, o vaxt o xüsusi dövlət mühafizə xidmətində kadr idarəsinin rəis müavini vəzifəsində işləyirdi. Mənə ailəmə təzyiq göstərərək evimi, əmlakımı, maşınımı, maaş kartımı əlimdən almış, bunların hamısını reketlə, evimi adam göndərərək, sürücü Rəsulov Qalib evə göndərərək, hədə qorxu gələrək, balalarımla, ailəmlə, evimlə təzyiq göstərib qorxuzaraq əlimdən almışdı və məni məcbur eləyərək işdən çıxmağımı tələb etmişdi. Halbuki 11 il xüsusuz xidmət eləmişdim, xüsusi dövlət mühafizə xidmətində. Cənab Prezident, bununla bağlı dəfələrlə sizə, Mehriban xanıma, 2018-ci ildən bəri məktub yazıram. Bilən məktubların heç biri sizə çatmır. Sumqayıt tədbirində sizə məktubumuzu öz əməkdaşlar vasitəsində göndərdim. Bildim ki, o da sizə çatmadı. Cənab Prezident, xahiş eləm sizdən. Bütün aidiyyət orqanlara müraciət eləmişəm. Bütün aidiyyət orqanlar bizə, mənə, şəxsən bu məsələnin mülkü məsələ olduğunu deyir. Halbuki burada cinayət xarakterli bir işdir. Çünki tutduğu vəzifəsindən istifadə eləyib, mənim zəifliyimdən istifadə eləyib, evimə reç göndərib, adam göndərib, hədə qorxu gəlib, arxasından qorxuzub, əmsinin adınla qorxuzub. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, bu məsələnin araşdırılmasını və ona məxsus əmlakın və 200 min manata yaxın pulun geri qaytarılmasını xahiş edir. Cənab Prezident, xahiş eləm, məsələmin həll olmasında, mənə dəymiş zərərin, evimin, əmlakımın, bütün mənə dəymiş zərərin qayıtmasında və mənim öz işimin bərpa olmasına köməkli eləyin. Çünki heç bir orqan buna baxmır, nə prokurorluq, nə polis orqanı. Nə var, bu vaxtında onun qardaşı oğludur. Deməli, günü bu günləri məmurun qardaşı oğlu, məmurun qohumları özündən aşağı səviyyədə insana alçaldıb, özünün əmlakını, hər bir şeyini əlindən ala bilər, bu olacaq mülkü məsələ. Cənab Prezident, ümidim sizədir. Mən vallahi yaşamaq istəmirəm. İntihar həddinə gəlib çatmışam. 2 övladım var. Mən kirayə qalıram. Nə evi dolandıra bilirəm, nə kirayə pulum verə bilirəm. Xahiş edirəm. Mən öz halal pulumu, öz halal əmlakımı istəyirəm ki, mənim halal əmlakımı İlham Axundov öz acgözlüyü ilə, öz mən əlimdən almış, hamısını təzyiq vasitəsilə almışdı. Üstümə adam göndərərək, qorxuzaraq, hamısından da sübutum var. İstər səs yazmada, istər canlı, istər bütün formada sübutlarımı aidiyyət orqanlarına, prokurorluq orqanlarına göndərirəm. Amma bunların tam heç birinə qiymətləndirilmir. Xahiş edirəm bu məsələni özünüzə götürüb, nəzarətinizə götürüb, aidiyyət orqanlara göstərişsiz verəsiniz, cənab prezident. Çünki İlham Axundovun arxası Vaqif Axundovdursa, xalqın da, bizim kimi Azərbaycan gəncinin də arxası sizsiz. Xahiş edirəm, cənab prezident, Mehriban xanım, məsələmin həll olmasında mənə köməkliyi eləyəsiniz. Mən boğuluram, mən vallahi yaşamaq istəmirəm. Ailəmin, anamın, gözümün qabağında mən alçalmışam, mən hər şeyimi itirmişəm. Məmurun qardaşı oğlu mənim şərəfimi, ləyaqətimi, evimi, hər şeyimi alçaldıb. Nə var, bunun arxası var, heç bir orqan da buna baxmır. Xahiş edirəm sizdən dönə-dönə, mənim bütün əmlakımın, evimin, maşınımın, öz işimin bərpasına, mənə dəymiş zərər, hədə qorxun aldığı pullar, 200 azəyinə yaxın pul, 200 min manata qədər pul edir. Xahiş edirəm, bunun qayıtmasında cənab prezident mənə köməkliyə eləyəsiniz.